Bizim əməkdaşlar, belə deyək də, sizə necə? Hətta sizə buyurun, xoş gəldiniz. Dedilər ki, belə deyək də, indi bir nəfər gələcək, hörmətli tamaşaçılar, diqqətlə baxın, hazırdır deyirlər hətta. Və dəvət edirik, gəlsin əmin o şəxs və çay gətirəcək. Baxaq. Hoş gəldiniz. Hoş gəldiniz, salam. Bir gəlin, bura gəlin, bir bura gəlin. Bir tamaşa, bir göstərək. Salam, necəsiniz? Hoş gəldiniz. Bir də mikrofon götürün, gəlin. Çıxdı, salam. Bilirəm ki, çox həyəcanlısınız. Çox sağ olun. Biraz yaxın gəlin. Bəli, Cəlilabaddan gəlmişsiniz. Salam buyuruq buradan bizi izləyənləri. Və yəqin ki, tamaşaçılar artıq başa düşdülər. Biz internetdə çox-çox məşhur belə deyək bir görüntü var. Valəliyə çox bənziyirsiniz. Paylaşıqlarınız. Sizin adınız nədir? Elmir. Elmir. Siz necə belə deyək də bənzədirsiniz mövzünüz, yoxsa... Oxşuyur, yəni saçları, saç düzümümüzdədir. İndi nəyəcəm demədiniz, gəncliyim, oxşuyur. Ümumiyyətlə, mən biraz, yox, gəncliyim dedim, mən indi də gəncəm. O saçı olaraq biraz, indi, o necə deyim, bayaq dedim də, biraz saçım ağarıb. Amma qaqaş, maşallah, yan-yana deyansaq, elə belə işlər var ki, toylara zədə gedə bilərdim mənim yerimə.